hamamımız yoxdur. Yağış yağa yağa çimirik biz evdə. Yağış yağa yağa çöldə Burada qablarımızı Kanalımıza müraciət edən Yevlax rayon sakini bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Yoldaşının əlində problem olduğundan, özü isə ana olmağa hazırlaşdığından işləyə bilmir. Ailə sadəcə qayanasının aldığı pensiyayla dolanır. Əlavə edir ki, evdə yaşamaq çox çətindir. Artıq uçulub tökülmək üzrədir. Damı yararlı olmadığından yağış yağan zaman evin içinə su damır. Bundan əlavə hamamları yoxdur. Vətəndaş qeyd edir ki, maddi imkanları çatmadığından evi təmir etdirə bilmirlər. Rayon sakini kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edir. O, doğulacaq övladını sağlam böyütmək üçün onlara yardım edilməsini xahiş edir. Evimiz bu şəraitdədir. Qaynatam təzə rəhmətə gedibdi. Yəni, yağış yağanda həyatda gəzmək olmur. Ayaq yolumuz yoxdur. Ayaq yolumuz belədir. Hamamımız yoxdur. Yağış yağa yağa çimirik biz evdə. Yağış yağa yağa çöldə çimirik. Burada qablarımızı yuyuruq. Yəni, imkansızıq. Evdə 3 nəfər yaşayırıq. Qaynatam, mən, yoldaşım. Özüm də üzr istəyirəm hamiləyəm. Yəni imkanımız yoxdur. Yoldaşımın əlləri xəstədir. Əlləri tez-tez şişir. Suyumuz gəlmir, suyumuz olmur. Suyu başqa yerdən gətirdik. Bura evdir. Yağış yağanda evin içində durmaq olmur. Ancaq ləyənlərlə su boşaldırıq evin içindən belə su axır. Polumuz belədir. Yəni burada çətindir də yaşamaq. Polumuz belədir. Bura pəncərə. Xahiş edirəm imkanlı şəxslərdən, imkanı olanlardan bizə kömək eləsinlər. Yəni evdə işləyən yoxdur. Özüm hamiləyəm, işləyə bilmirəm. Yoldaşımın əlləri xəstədir, şişir. İş yoxdur, banka borcumuz var. Qaynanam 130 manat kredit alır, 130 manat pensiya alır. Ondan da çatdıra bilmirik. Ayda 80 manat kredit keçirdirik. Ona görə çatdıra bilmirik. Bura belə. İmkanı olan şəxslərdən çox xahiş edirəm. Ki bizə kömək eləyəsiz. Qışda heç burada durmaq olmur yağış yağanda. Buralardan, hər yerdən su axır. Xahiş edirəm bizə kömək eləyəsiz.